Turnirin nümayəndələri ilk əvvəl şəhərin mərkəzində yerləşən Ümummilli lider Heydər Əliyevin abidəsi önünə gələrək dahi rəhbərə öz ehtiramlarını nümayiş etdirdilər. Daha sonra turnir təhsil şöbəsinin nəzdində fəaliyyət göstərən gənclər idman məktəbinin zalında baş tutdu. Turnir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlandı. Yunan-Roma güləşi üzrə təşkil olunan turnirə 24 rayondan 300-ə yaxın idmançılar qatılıb. Turnirin keçirilməsinin təşəbbüskarı olan Lənkəran şəhər gənclər idman dairəsi bugün ölkəmizdə peşəkar idmançıların yetişməsində əvəzsiz xidməti olan ölkə başçısı İlham Əliyevə minnətdarlıq ifadə etdi. Bildiyiniz kimi bugün ümumilli lider Heydər Əliyevin 89-cu il dönümünə əsr olunmuş ənənəvi 4-cü respublika turniri keçirilir. Uşaq gənclər idman məktəbində bu turnir keçirilir. Təşkilatçı təsir Lənkəran təsir şöbəsidir. Gənclər idmanı razılaşdırılmış. Bir də Güləş Federasiyası razılaşdırılmışdır. Məqsədimiz gələcəkdə perspektivli gözəl idmançıları yığma komanda cəlb etməkdir. Yəni turnirin də məqsədi güclü idmançıları aşağı çıxardıb yığma komandamıza verməkdir. Qeyd edək ki, yarışın qalibini müəyyən etmək üçün meydana 4-cü ənənəvi turnirin hakimləri cəlb olunub. Turnirin keçirilməsində əsas məqsəd ölkədə perspektivli idmançıları aşağı çıxarmaq, onların idmana olan marağını artırmaq və ən nəhayət ənənəvi 4-cü respublika turnirinin yığma komandasının heyətini müəyyənləşdirməkdir. Məlumat üçün bildirək ki, Yunan-Roma güləşi üzrə keçirilən turnir 3 gün davam edəcək. Sonra qaliblərə Lənkəran şəhər gənclər idman dairəsi və şəhər təhsil idman mərkəzi tərəfindən qiymətli hədiyyələr və diplomlar təqdim olunacaq.